məni, hər dediyim kəlməni. Həqiqəti bilin siz, eşidin həm də görün siz. O vaxt dediyim rəvayət hamıya çatıb əlbət. İndi onun ardı var, eyliyim sizə aşkar. O iki bəxti qarə dost, həyatda biçarə dost. Vəfalı dostlar idi, məzlumlara yar idi. Dünyaya göz açandan, elə o vaxtdan o andan. Hər ikisi bərabər, dostum idi müxtəsər. Onların amansız ölümü, vaxtsız zamansız ölümü çox məni yandırırdı, qəmli dolandırırdı. Çətin olsa da çətin, dostlarımın əsrətin. Yana yana çəkirdim, göz yaşımı tökürdüm. Hələ görün nələr var, qabaqda qəm kədər var. Lənət olsun düşmana, övladın itirən ana. Günü gündən solurdu, qəlbinə qəm dolurdu. Qəm başında tac idi, yorğana möhtac idi. Kim dözər bu zillətə, sonsuz olan qismətə. Bir gün o yazıq ana, dözməyib qəm itirana. Duyub ömür mənasın, dəyişdi öz dünyasın. Əcəl onu apardı, öldü canın qutardı. Tənha qalan mən oldum, dərdli olan mən oldum. Ölümün yox şəfası, var sözümün əsası. Əzab görən dostumun, vaxtsız ölən dostumun. Nişanlısı biçarə, düşmüşdü dərd dubarə. Ruhu xəstə yatırdı, dərd içində batırdı. Onu görəndə hər zaman halım olurdu yaman. Dostum yadıma düşürdü, gözümün önünə gəlirdi. Bilmiyirdim neyniyim, dərdi kimə söyleyim. Axır məqam yetişdi, fikrim tamam dəyişdi. Dedim ürək dostumun, o iki ölən mərhumun. Qisasını alım mən, sonra rahat qalım mən. Ruhları da şad olsun, dərd də mənə yad olsun. Bu fikir bu gümanla, elə o gündən o andan. Qatil olanla kəsin, axtarırdım adresin. Tapanmirdim düşməni, bu çox sıxırdı məni. Dərdli gəzirdim, səbr eləyib dözürdüm. Sözümü çox uzatmıram, başınızı ağratmıram. Çox zülümlərdən sonra düşmanı saldım tora. Axır bilindi düşmən, dediyimi eylədim mən. Sözümün üstündə durdum, tapıb düşmanı vurdum. Sonra gedib şöbiyə, adam vurmuşam deyə. Cəlb oldum istentağa, qəlbimdə döndü dağa. Bu işi dəqiq bildilər, 15 il iş verdilər. Zindana məhbus oldum, o yerdə yaşad oldum. Ömrümün yası getdi, türmə həyatı bitdi. İndi isə cavanlar, dosta sadiq olanlar. Allah olsun yar sizə, məsləhətim var sizə. Mən gördüyüm həyatı, zindanı qazamatı. Heç bir bəndə görməsin, nədir zindan bilməsin. Zindan çetin həyatdır, sanmayın zarafatdır. Xoş yaşayın azadə, ömrü verməyin badə. Üst tuturam Allaha, yalvarıram bir daha. Görüm o dustaqları, mədləri, qoçaqları. Dərddən azad eyləsin, hamısını şad eyləsin. Hamısı evinə qayıtsın, dərdlərini unutsun. Bir də sözüm var yenə, diqqət eyləsin mənə. Haqqı nahağa verənlər, nahaqdan iş görənlər. Bilsinlər xəyanətin, düz qoyublar müddətin. Xəlvəti işğal olur, 40 günə aşkar olur. Bu sözümü unutmayın, varı üstün tutmayın. Haqquza bel bağlayın, hamuz yadda saxlayın. Nahaqla iş ucalmaz, qisas məşərə qalmaz. Bunu atalar deyibdi, düzünə söyləyibdi. Mən də çatdırdım sizə, fitva verilsin düzə. Yazıb yarattım